Demək ki, dairəvi trayektoriyə üzrə hərəkət edən cismin var. Mənim burada çəkdiyim trayektoriyanın müxtəlif nöqtələrində olan sürət vektorlarıdır. Bu V1 olacaq, yəni sürət vektoru 1. Bu da sürət vektoru 2 olacaq. Bu isə sürət vektoru 3. Bu videoda fərz edəcəyimiz budur ki, sürət vektorlarının qiyməti sabittir. Başqa sözlə desək, sürət sabittir. Bunun üzərində ox olmayan kiçik v ilə göstərəcəyəm. İndi göstərdiyim skalyar kəmiyyətdir və mən ona sürətin modulu deyəcəyəm. Bunun vektorların mütləq qiyməti kimi düşünə bilərsiniz və o sabit olacaq. Vektor 1-in qiyməti vektor 2-nin qiymətinə bərabər olacaq, amma istiqaməti isə dəyişir. Mütləq qiymətinə gəlincə isə dəyişmir və vektor 3-ün qiymətdə bərabər olacaq. Biz cismin radiusu R olan dairəvi traektoriyada hərəkət etdiyini fərz edəcəyik. İndi isə mən bu nöqtədən radius vektor çəkəcəyəm. Gəlin bunu buradan R1 adlandıraq. Bu radius vektor R1-dir. Bu da radius vektor R2-dir. Cismin vəziyyəti isə dəyişir. Bu isə radius vektor R3-dür. Ancaq radius vektorlarının mütləq qiymətləri tamamilə eynidir. Mən radius vektorun mütləq qiymətini R adlandıracağam. Bu sadəcə çevrənin radiusudur. Bu mərkəzdən məsafədir. R R1-in mütləq qiymətinə bərabərdir. O da öz növbəsində R2-nin və R3-ün R2 mütləq qiymətinə bərabər olacaq. Bu videoda etmək istədiyim verilmiş radiusdan və verilmiş sürətdə mərkəzə qaçma təcilini tapmaqdır. Bunu A indeksində M kimi yazacağam də onun yuxarısında hər hansı ox yoxdur. Bu sadəcə skalyar kəmiyyətdir. Beləcə mərkəzə qaçma təcili sabit sürətin kvadratı bölünmüş çevrənin radiusuna bərabər olacaq. Bu formul bizə çox lazım olacaq. Onu daha yaxşı anlamaq üçün bu sürət vektorlarını başqa bir çevrə üzərində çəkib vektorların necə dəyişdiyini göstərmək istərdim. Bunu kopyalayaq və yapışdıraq. V1-i kopyalayıb və yapışdırım. Bunu mərkəzə nəzərən etmək lazımdır. Eyni prosesi V2 üçündə edək. Kopyalayıb yapışdıraq. Bu da V2-dir. Gəlin həm də V3 üçündə edim. Burada sadəcə vektor hissəsini götürəcəm. Kopyalayıb yapışdıraq. Bu da V3-dür. Biz artıq V3-ün yuxarısında ox qoymamalıyıq. Bu sadəcə V2-dir. V2 narıncı rəngdədir. İndi isə çevrənin radiusuna baxaq. Çevrənin radiusu sürət vektorlarının qiymətinə bərabər olacaq. Biz artıq sürət vektorlarının qiyməti V-ni və skalyar kəmiyyət olduğunu bilirik. Bu çevrənin radiusu V-dir. Digər çevrənin radiusu isə R-dir. Sürət vektoru zaman boyunca bizə mövqeydə dəyişimi verdiyinə görə, sürət vektorunun zaman boyunca dəyişiminə verən vektor nədir? Bu əlbəttə ki, təcil vektorları olacaq. Sizin müəyyən təciliniz olacaq. Bunu a1 kimi adlandıraraq. Bunu da a2 adlandıraraq. Bu isə a3 olsun. Sizə əmin edə bilərəm ki, burada bir analogiya var. Çevrə boyunca hərəkət etdikcə radius vektorlar birinci sola doğru, sonra bir az daha yuxarı, daha sonra isə tam yuxarıya yönəlir. Beləliklə saatın bir qolu kimi müxtəlif istiqamətlərə yönəlir. Hərəkət vaxtı radius vektorlarda zaman boyuca dəyişiklik olanda sürət vektorları meydana gəlir. Burada sürət vektorları saatın qolları kimi hərəkət edirlər. Məhz hərəkət edənlər elə təcil vektorlarıdır. Bu halda sürət vektorları çərrəyə toxunan vəziyyətdədir. Onlar radiusa perpendikulyardır. Yəni sizin hadisədən öyrəndiyiniz kimi Çevrəyə toxunan olan düz xətt radiusa perpendikulyardır. Bu halçinin burada da eyni ilə belə olacaq. Mərkəzə qaçma tərcili haqqında öyrəndiyimizə geri dönək. A bili götürüb onu çevirsək mərkəzə doğru yönələcək. A2 də mərkəzə yönələcək. Eyni ilə A3-ü də çevirsək çevrənin mərkəzinə yönələcək. Beləcə bütün vektorlar mərkəzə yönələndir. Siz bunları şəkildə görürsüz. Bunlar mərkəzə qaçma vektorlarıdır. Biz bunun mütləq qiyməti haqqında danışırıq. Fərz edəcəyik ki, hamısının eyni qiyməti var. Fərz edirik ki, onların hamısının A indeksində M olan qiyməti var. Bu mütləq qiymətdir. Və o A1-in mütləq qiymətinə bərabərdir. Eyni zamanda A2-nin qiyməti ilə eynidir. A3-ün qiyməti də bərabərdir. İndi isə bu nöqtədən Digər nöqtəyə gedəndə nə qədər vaxt keçdiyi haqqında düşünmək istərdim. Bu haqqda düşünməyin yollarından biri cismin hərəkət etdiyi gövsün uzunluğudur. Bu çevrənin 1/4 hissəsini təşkil edir. Çevrə uzunluğunun 1/4 hissəsi olacaq. Çevrə uzunluğu 2πl-dir. Bu onun 1/4 hissəsi olacaq. Bu isə bizə gövsün uzunluğunu verəcək. Onda bu nə qədər zaman alacaq? Bunun üçün traektoriyanın uzunluğunu verilmiş yol boyunca sürətin ədədi qiymətinə bölməlisiniz. Unutmayın, bunu sürətin ədədi qiymətinə böləcəksiniz. Bu sürətin mütləq qiymətidir, sürət deyil. Bu vektor hesab edilmir, sadəcə skalyar kəmiyyətdir. Beləliklə, bu yol boyunca sərf etdiyimiz zaman olacaq. Bu yol boyunca hərəkət et etməyə sərf edilən zaman müddəti sürət vektoru üçündə eyni qədər olacaq. Bu cismin vəziyyətini göstərən radius vektordur. Bu da sürət vektoruudur. Beləcə tam zaman müddətini əldə edirik. Bəs bu yolun ümumi uzunluğu nə qədərdir? Gəlin indi həndəsi baxımdan düşünək. Çərrəyə nəzər yetirək. Çevrənin radiusu V-dir. Bu yolun uzunluğu çevrə uzunluğunun 4də bir hissəsi olacaq. Bu çevrənin uzunluğu 2π vurulsun radiusdur, hansı ki, o da v-yə bərabərdir. Çevrə boyu bunu hərəkətə gətirən tam olaraq nədir? Burada sürət üçün analogiya nədir? Sürət yol boyunca bunu itələyir. Bu sürət vektorunun qiymətidir. Bu ox boyunca onu itələyən isə təcil vektorunun qiymətidir. Təcil a indeksində e ilə göstəriləcək. Zaman müddətləri bir-biri ilə eyniləcək. Radius vektor üçün olan zaman müddəti sürət vektoru üçün müəyyən etdiyimiz zaman müddəti ilə eynidir. Biz iki ifadəni bərabərləşdirə bilərik. Bu tərəfdə 1/4 2π r bölmüş v, digər tərəfdə 1/4 2π v bölmüş təcil vektorunun mütləq qiymətinə bərabər olacaq. Bunu biraz sadələşdirmək mümkündür. Hər iki tərəfi 4də 1-ə bölürük. Bundan xilas olduq. Hər iki tərəfi 2p-yə bölə bilərik. Yenidən yazaq. Biz alırıq ki, r/v böl v bölünmüş mərkəzə qaşma təcilinə bərabərdir. Çarpaz vurmadan istifadə edək. Çarpaz vuraraq əldə edirik ki, v dəfə v, yəni v kvadrati am dəfə r-ə bərabərdir. Çarpaz vurma hər iki tərəfi v dəfə am-ə vurmaq deməkdir. Bu sadə əməliyyatdır. Əgər hər iki tərəfi V və AM-ə vurursunuzsa, V-lər ixtisar olunur, həmçinin AM-lər ixtisar edilir. Əldə edirsiniz ki, V kvadratı A indeksində M dəfə R-ə bərabərdir. Buradan mərkəzə qaçma təcəlinin qiymətini tapsanız, hər iki tərəfi sadəcə R-ə bölürsünüz. Son olaraq əldə edilir ki, mərkəzə qaçma təcəlinin qiyməti verilmiş sabit sürətin mütləq qiyməti bölünmüş çevrənin radiusuna bərabərdir. Bitte